Nazir nazirə silah çəkdi. Deməli, dəyərli vətəndaşlar, nazir nazirə silah çəkdi məlumatı var əlimizdə. Belə bir söhbət var. Sözün açığı bu məlumatı mən bax indicə gəldi. Mənim xəbərim yoxdur bu. İndicə baba bu dəqiqə gəldi. Bu bircə dəqiqə gəldi. Bax vaxta baxın görəcəksiniz ki, yəni bu dəqiqə gəldi məlumat. Bir dəqiqə, iki dəqiqə qabaq gəldi. Deməli, Mədəd Quliyev video barədə videonun bu hissələrinin hamısını bilirsiniz, ayrı-ayrı kəsin bütün auditoriyalarda paylaşın. Dayanmadan, bir dənə bəyənməni dərhal 2500-ə çatdırın. Dərhal. Deməli, Mədəd Quliyevin oğlu bilirsiniz, cinsi azlığın nümayəndəsidir. Bir ara Mehriban Əliyeva ilə Əkiz Şimşəydi, Mehriban Əliyeva ilə bir bazı isti münasibəti oldu, narkotikizat çəkirdilər, İlham Əliyev biriz o xod elədi, bir də dedi oğlunu qızın yanında görməyim. Mədəd Quliyev Heydər Əliyevin killeri olubdu, bunu bilirsiniz. Mədəd Quliyev Dövlət Təhlükəsizlik Xidmətinin ən mındar, yeganə adamdır ki, Əli Nağıyev gəlibdi, Mədəd ondan betər uğraşıydı. Deməli, Mədəd Quliyevlə Ədliyyə Naziri Fikrət Məmmədov, vay, Mədəd Quliyevlə Müdafiə Sənayi Naziri Heydər Əliyevin killeri Mədəd Quliyevlə İlham Əliyevin bibisi oğlu ya xalası oğlu Ədliyyə Naziri Fikrət Məmmədov dünən axşam yemək yeyərkən görək nə oldu? Mədəd Quliyev başlayıb Fikrət ilə zarafata ki, alay komandirin səni biabr elədi. O elə oldu, bu elə oldu. Mədəd Quliyev başlayıb İlhamın nə idi o? Bibisi oldu, xalası oldu, hər nə zibilidir. Fikrət Məmmədovu mırta qoyubdu. Mədəd Quliyev mırta qoyubdu. Deyib, o nə idi, sən deyiləmi eləyirsən, nə biləm, nə biləm, məzələnibdi, xod gedibdi. Fikrət də qayıdı bir ağıza mədətə deyib ki, aya cındır, sən mənim əlimin altında penitensiyarın reisi olanda həbsxanadakı qadınla yatmışdım. Onu hamilə qoymamışdın mı? Deyir, sən penitensiyar xidmətinin reisi olanda mənim əlimin altında sən qadın türməsinə girməyə icazələr yox. Sən qadın türməsindən gedərək həbsxanada ilə o müdürün otağında sən qadınla yapışıb ya yatıb onu hamilə qoymamışdın mı? Vay. Deyəsən, abi bu, ay başına dön, tez bir dən araşdırma elə bu, həmən qadın elə Şəmkirin icra başçısı Aslan Aslanovun şey deyilmi? Aslan Aslanovun o oğlunu öldürən deyilmi? Bir dən onu madenə, o vaxt çox bu söhbət böyümüşdü. Bir dənə onu desinlər görə yox hanım idi mi? Vay. Hani spermanı göydən tulladılar da aşağı. O barmağını soxub belə sürtdü də. Adam peydahlandı da. Sən demə mədəddən imiş o uşaq. Vay. Ona görə də. Ay. Həmən söhbətdir. Baba. Başıya da tez bir dənə araşdırma ilə bu. Həmən qadın ilə Şəmkirin icra başçısı Aslan onun şey deyilmi? Vay Allah, şükür Allah, şükürlər olsun Allaha ki, bu zamana da heç nə gizlin qalmır. Hər kəs çəkdiyi, o necə deyim, o etdiyi zülümlərin qarşısılığını elə bu dünyada alacaq. Hani Azərbaycan bir-birinə qarışmışdı? Türmədə qadının uşağı olmuşdu. Vay anam, vay, sirr ortaya çıxdı artıq. Artıq sir ortaya çıxdı, mən içim biz oluyor, bu məlumatı mənə birbaşa general verir bu məlumatı mənə. Birbaşa general. Dəyərli soydaşlarım, fikir verin ha, Azərbaycanın bir-birinə qarışmışdı. Hani qadın türmədə uşağa qalmışdı, uşaq doğmuşdu, abort da eləmirmiş qəstdən. Çünki uşaq mədəddən imiş. Mədəd onu müdürün otağında çox gözəl gəlin idi. Çox yaraşıqlı gəlin idi. Aslan Aslanov kimi milyarder icra başının oğlu ondan ötəri öldü. Öldürdülər onu. Baxın, deməli Mədəd Quliyev Ədliyyə Nazirinlə Fikrət, bilirsiniz də Heydər Əliyevin killerim, indiki Müdafiə Sənaye Naziri Mədəd Quliyev, Ədliyyə Naziri
Fikret Məmmədovla dünən yemək yirmişler, akşam yemeği. Mədəd Quliyev başlayıb Fikrətə lağ eləməyə. Fikrət Quliyev de bilirsiniz de Heydər Əli, İlham Əliyevin bir xalası oğludur da, yoxsa bibisi oğludur. Fikrət Məmmədov, yəni Ədliyyə Naziri. Təsəvvür edin. Deməli, Mədəd Quliyev başlayıb, bu da meymun oynadandır da Mədəd Quliyev. Çox adamın əli, qanına əli batıbdır. Mədəd Quliyev başlayıb Fikrətlə zarafat edib, Fikrəti qoyub ortaya məzələnməyə başlayıb Fikrətdən. Fikrət də məzələnibdir Mədəd Quliyev. Deyir ki, sən alay komandirin, o nə biyabırçılıq delədi. Sən deyilə sevişirsən mi? Nə bilim, nə belə mırtta qoyubdur. Və Fikrət də qayıdıb nə deyib? Fikrət də blə dibinə kimi soxubdur. Fikrət də qayıdıb deyib ki, Fikrət də səsi necə gəlir yazın. Fikrət də qayıdıb deyib ki, bir ağıza, Mədəd, cındır. Sən mənim əlimin altında penitensiyarın reisi olanda həbsxanadakı o şəmkirli qadınla, Aslan Aslanovun oğlunu, o şəmkirincə başında oğlunu öldürən qadınla yatmışdın. Sən onu hamilə qoymuşdun. Mədəd, deməli, sən onu hamilə qoymuşdun. Azərbaycan bir-birinə dəydi. Sonra onu türmədən çıxartdıran da sən oldun. O uşağın atası da sənsən. O kız çok güzel kızıydı da bilirsiniz değerli vətənlər. Deməli Mədəd'i söyerek bu sözü deyəndə Mədəd Fikrətin üstünə silah çəkibdi. Mədəd birbaşa silahı çəkib Fikrətin düz təpəsinə. Axıranalar tökülüb gəlib, həmən vaxt çığıra-çığıra danışırlar. Görürlər, qıraqdan pusullar da bilirlər ki, indi içiblər, nazirlərdir. Qarışmırlar, amma son anda o şey qarışırlar ki, bir-birini vurmasınlar. Axıranalar tökülüb, dava düşüb restoranda. Dava olub, Bakıda, Buzovnadakı Vətən adlı restoranda dava düşübdü. Buzovnada Vətən adında restoranda dava düşübdü. Yüksək vəzifəli məmurlar üçün arxada xüsusi kabinetlər var. O kabinetdə düşübdü dava. Əzəm vətənlərim, dəyərli soydaşlarım. Görün necə sensasiyalı xəbər çatdırdım. Görün necə sirri çatdırdım sizə. Bütün Azərbaycan bir-birinə dəymişdi bu xəbərə görə. Qadın necə türmədə hamilə qaldı. Axı orada bir dənə kişi olmur. Türmə rəisi də qadın olur. Türmənin nazorları qadın olur. Kişi girmək ixtiyarı yoxdur. Bir dənə nazir girə bilərmiş. Giribmiş qızı türmə rəisinin otağında o Aslan Aslanın oğlunu öldürən qızdan. Yatıb uşağa hamilə bırakıb. Bu sirr açıldı şükür Allaha. Allahıma minşür edirəm ki, hansı sirrlər istəyirəm açılsın. Bu mənim ümumiyyətlə könlümdə, beynimdə uzun illərdir məni narahat edən bir fikir idi ki, o türmədə necə hamilə qaldı. Çıxartdılar bir-iki dənə özləri kimi xiyar, Zərifə Əliyeva kimi xiyar olan bir həkimi çıxardılar. Güya ki, necə deyərlər, bir pasılka gəlib. İşte, ya da belə dedilər ha. Güya yuxarıda kişi türməsi olub. Fikir ver ha. Qadın türməsinin yuxarı mərtəbəsində kişi nə vızqırdır ha. Qadın türməsinin binanın yuxarı mərtəbəsində kişi nə vızqırdır. Çıxartdılar güya ki, hansısa kişi spermatozoidini sallayıb aşağı. Bu da türmədən çıxmaq üçün, həm haq səsini çıxartmaq üçün spermatozoidi belə yaxıb deyək ki, orasına. Ya nəyisə ucuna biraz qabağı eləyibdir uşaqlığına tərəf və qadın dünyaya uşaq gətiribdir. Gördünüz mü dəyərli vətənlər? Qabilin gözündə, qabil sevənlərin gözündə heç nə gizli qalmır.